Kəpəz futbol klubunun yaranma tarixi ötən əsrin 50-ci illərinin sonuna təsadüf edir. Həmin illərdə SSR Futbol Federasiyası ölkədə, o cümlədən Azərbaycanda futbolun inkişafı və kütləviliyi məqsədi ilə komandaların sayını artırmağa qərar almışdır. 1959-cu ildə Gəncə futbolu ilk dəfə Toxucu adı altında SSR birinciliyinin B qrupunda, 3-cü zonada çıxış etməyə başladı. Komanda 2 il ərzində xeyli möhkəmlənərək 1961-ci ildə B qrupunda yarışan Azərbaycan kollektivləri arasında ən yaxşı nəticə göstərdi. Gəncə futbolçuları 60 mümkün xaldan 35-ni toplamaqla 5-ci yeri tutdu. Bir il sonra Toxucunun adı dəyişdirilərək Dinamo Kirovabad olur. Yeni adla komanda B qrupunda 3-cü yeri tutdu. 1962-ci ildə Dinamo Neftçiyə və Kiyev Dinamosuna qalib gələrək SSR Kubokunun 1/4 final mərhələsinə adlamaqla Nizami yurdunun nüfuzunu Sovet İttifaqında daha da şöhrətləndirdi. O dövrdə komandanın baş məşqçisi əfsanəvi Sabir Məmmədov idi. Dinamonun heyətində isə Ruslan Abdullayev, Zakir Süleymanov, Böyüyağa Qasımov və Yaşar Babayev kimi məşhur futbolçular çıxış edirdi. Komanda sonraki 2 ildə də keçirilən SSR birinciliklərində uğurlu çıxışı ilə yadda qaldı. 1965-ci il Gəncə futbolu tarixində xüsusilə əlamətdar oldu. Məhz həmin il Gəncənin Dinamo komandası Bakının eyni adlı klubuna qalib gələrək SSR-nin A qrupuna vəsqə qazandı. Gəncə futbolunu əldə etdiyi bu uğur futbol tariximizdə ilk idi. Dinamoçular A qrupunun debütantı olmalarına baxmayaraq 17 komanda arasında 4-cü yeri tutdular. 1967-ci ildə isə Gəncənin Dinamo komandası SSR çempionatının güclər dəstəsində iştirak etmək üçün keçiriləcək qrup turnirinə vəsqə qazandı. Burada Gəncəlilər Qaraqandanın Şaxtyor komandası ilə eyni nəticə göstərdi. Qalibi müəyyənləşdirmək üçün əlavə oyun keçirildi. Daşkənddə baş tutan qarşılaşma həm yerlilərimizin 1-0 hesablı qələbəsi ilə yekunlaşdı. Beləliklə, Azərbaycan futbolu tarixində ilk dəfə olaraq Respublikamız SSR-nin güclülər dəstəsində 2 komanda ilə təmsil olunmağa başlandı. Həmin dövrdə Gəncə təmsilçisinin heyətində Çingiz İsmayılov, Zakir Süleymanov, Zahid Hüseynov, Aleksandr Kazmin, Müzəffər Qasımov, Yusif Məhərrəmov, Ramiz Muritov, Nizami Salahov, Nürəddin Əliyev, Vyacheslav Filatov kimi futbolçular çıxış edirdi. Gəncə futbolunun bu uğuru digər aparıcı komandalarında diqqətindən yayınmamışdı. Neftçi bu imkandan yararlanaraq Dinamonun ən yaxşı oyunçularını öz heyətinə dəvət etdi. Bu da Dinamonun SSR-nin güclər dəstəsindəki çıxışına təsir göstərməyə bilməzdi. Təəssüf ki, Gəncə təmsilçisi bir il sonra Sovetlər Birliyinin ən güclü komandaları sırasını tərk etməli oldu. Sonrakı 6 il ərzində Gəncə futbolunda xüsusilə yadda qalan bir hadisə baş vermədi. Dinamo 1-ci dəstənin ortabab klublara kimi çıxışını davam etdirirdi. Nəhayət 1975-ci il. Bu mövsüm komandanın adının dəyişdirilməsi ilə əlamətdar oldu. Tərəqqi adı ilə A qrupunun 2-ci dəstəsində yarışan Gəncə futbolçuları uğurlu nəticə göstərə bilmədilər. Tərəqqi 19 komanda arasında 13-cü yeri tutdu. Gəncə futbolunun tarixində ən əlamətdar hadisə isə 1982-ci ildə baş verdi. Bu ildən etibarən klub çoxdan arzusunda olduğu doğma Kəpəz adına qovuşdu. O vaxt SSR çempionatının 1-ci dəstəsində mübarizə aparan komanda qeyri-adi çıxışı ilə yadda qalmadı. 1984-cü ildə keçirilən birincilikdə isə 16 dəfə rəqiblərini məğlub etməyə bacaran Gəncə təmsilçisi 17 komanda arasında 6-cı oldu. Respublikamız müstəqilliyi qazandıqdan sonra isə qədim Gəncədə futbol yeni inkişaf dövrünə qədəm qoydu. Komanda ilk uğrunu 1993-94-cü illər mövsümündə qazandı. O vaxt Gəncə təmsilçiləri Mehman Allahverdiyevin rəhbərliyi altında ilk dəfə Azərbaycan Kubokunun sahibi oldular. Bir ildən sonra isə Gəncəlilər Azərbaycan çempionatına layiq görüldülər. Ümumilikdə komanda 4 dəfə ölkə kubokunu, 3 dəfə isə Azərbaycan çempionluğunu qazanıb. Komandanın növbəti çempionluğu isə Gəncədə əsil bayrama çevrildi. Şəhərin minlərlə sakini futbolçuları böyük coşqu ilə qarşıladılar.
Gəncə təmsilçisi dəfələrlə Respublikamızı Avrokuboklar turnirində təmsil edib. 1996-cı ildə Kəpəz futbol tariximizdə ilk dəfə olaraq Avrokuboklarda gol vuran komanda oldu. Avstriyanın Austria Memphis komandası ilə görüşdə Yadigar Süleymanov fərqlənməklə, həm də Azərbaycan klublarının səfərdə vurduğu ilk golun müəllifi kimi tarixə düşdü. Klublarımız arasında Çempionlar Ligasında ilk qələbə qazanan komanda da məhz Kəpəz olub. 2000-ci ildə Tofiq Bəhramovun da Respublika stadionunda Makedoniyanın Sloga Yuga Magnat komandasını qəbul edən Kəpəz, Ramiz Məmmədov və Vidadi Rızaevin qolları ilə Skopje təmsilçisini 2-1 hesabı ilə məğlub etdi. Sonraki illərdə isə komanda heç də uğurlu olmayan günlər yaşadı. Kəpəz hətta fəaliyyətini də dayandırmalı oldu. 2009-cu ildə Gəncə adı ilə yenidən bərpa olunan komanda Azərbaycan çempionatının 1-ci divizyonunda çempion olaraq Premier Ligaya vəsqə qazandı. 2 il sonra isə komanda yenidən Kəpəz adlandırılmağa başladı. Müstəqillik dövrümüzdə Kəpəzin sükanı arxasında Mehman Allahverdiyev ilə yanaşı Arzu Mirzəyev, Mübariz Zeynalov və Şahin Diniyev kimi mütəxəssislər çalışıb. Gəncə futbolu Azərbaycanda hər zaman özünə məxsus yeri ilə seçilib. Azərbaycan futboluna saysız hesabsız istedadlar yetişdirən bu şəhərdə futbola maraq istənilən dövrlərdə çox böyük olub.